Nizami Gəncəv adına Texnika və Təbiət Elmləri Liseyində Yol Hərəkəti Təhlükəsizliyi Qaydaları adlı tədbir keçirilib. Çıxış edən liseyin direktoru Rüxsarə Məmmədova bildirib ki, tədbirin məqsədi uşaq və yeniyetmələrin iştirakı ilə yol nəqliyyat hadisələrinin qarşısının alınması istiqamətində profilaktik tədbirlərin gücləndirilməsi, eləcə də ümum təhsil məktəblərində şagirdlərə təhlükəsiz davranış vərdişlərinin aşılanmasıdır. Sumqayıt şəhər polis idarəsi Dövlət Yol Polisi şöbəsinin yol patrul xidmətinin təbliğat və təşviqat üzrə inspektoru Fərid İldırımzadə və 1-ci polis bölməsinin inspektoru Vüsal Tahirov qeyd ediblər ki, bu cür tədbirlərin keçirilməsi gələcəyimiz olan uşaqların təhlükəsizliyi üçün önəmlidir. Yollarda uşaqların təhlükəsizliyinin təmin olunmasında profilaktik tədbirlər və maarifləndirmə işləri əhəmiyyətlidir. Belə tədbirlərin keçirilməsində başlıca məqsəd yol qəzalarında uşaqların xəsarət alması ilə mübarizə aparmaqdır. İctimai maarifləndirmə tədbirlərinin keçirilməsində vətəndaş cəmiyyəti institutları daha fəal olmalı və problemli sahələrdə məlumatlandırma işini gücləndirməlidirlər. Qoruyuram hamını, yerli təhlükədən boynuma çağırıram. Məqsədlərdən biri də uşaq və yeniyetmələrin iştirakı ilə yol nəqliyyat hadisələrinin qarşısının alınması istiqamətində profilaktiki tədbirlərin gücləndirilməsi, habelə ümum təhsil məktəblərində şagirdlərə təhlükəsiz davranış vərdişlərinin aşılanması və tədris prosesinin effektliyinin yüksəldirməsinə dövlət yol polisinin köməyinin artırılmasıdır. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.